Mehmezlerim salam. Eman mətbəxine hoş gəlmişsiniz. Bugünkü videoda Azərbaycan milli mətbəxinin bir qoqal növünü də sizin üçün hazırlayacağım. Səpmə qoqal. Səpmə qoqalın üstünlüyü nədir? Müəyyən ailələrdə uşaqlar qoqalın için xoşlanmırlar. Və sizin çözümünüz nədir? Təbii ki, səpmə qoqal. Və onu vurğulamaq istəyirəm ki, səpmə qoqalın ərzaqları eynən şor qoqalın ərzaqlarıdır. Sadəcə olaraq, içliyi biz yuxaların arasına səpəcəyik. Xəmir mayalıdır deyə biz birinci növbədə nə edirik? Aparanı hazırlayırıq. Bugünkü səpmə qoqal yarım kilo unun xəmirindən hazırlanacaq. Dolu olmayan xörək qaşığı mayanı əlavə edirəm qabın içinə. Əlavə edirəm 1 çay qaşığı şəkər. 1 xörək qaşığı dolu un. Nəzərdə saxlayın ki, aparanı hazırlayanda xəmir üçün nəzərə alınan undan unu götürmək olmaz. Yarım stakan ılıq su. Nəzarət edin ki, su qaynar olmasın. Əks halda maya yana bilər və xəmirimiz əmələ gəlməyəcək. Və mən gözləyirəm ki, bizim apara aktivləşsin. Mayalı xəmir hazırlayanda biz niyə apara hazırlayırıq? Bizə zamanət lazımdır ki, maya aktivdir. Və aparalı, mayalı xəmir çox tez əmələ gəlir. Apara hazır olana qədər mən quru ərzaqları qarışdırıram. Dolu olmayan 1 xörək qaşığı duz, 1 çay qaşığı şəkər. Mayalı xəmirdə şəkər vacibdir. Yarım çay qaşığı sarı kök. Quru ərzaqları biz qarışdırırıq. Niçin? Onda un daha da gözəl, havalı olur. Xəmirimiz çox mühtəşəm alınır. Əlavə edirəm 2 yumurtanın sarısı. 100 qram xama. 25% yağlılığı olan. Yarım stakan süd və mən indi bura yarım stakanda su, qaynar su əlavə edəcəm. Mənim hazır aparam, əlavə edirəm bura. Südü tam axıra qədər hələlik əlavə eləmirəm və mən bu kütləni qarışdırıram. Yağı əritmişəm və birə soyuduram ilıq halda. Mayalı xəmiri yoğuranda bütün ərzaqlar eyni dərəcədə olmalıdır. Yəni ilıq, isti eləmir. Əks halda mayanı yandıra bilərsiniz, bişirə bilərsiniz. Baxın, görün, xəmir belə yumuşaq olmalıdır. Eynən şor qoqalın xəmiri, eynən. Sadəcə olaraq büyürmə, yarım kilo unun xəmirin hazırladım. Xəmirin üstün əvvəl belə salafan plokla örtürəm, belə dəsmal üstünə qoyub, qoyuram. Gün düşən pəncərəmin üstünə.
Baxın görün, gün düşür və bax bu salafan istiləndikcə xəmiri məcbur edəcək tez acımağa. Xəmir gələnə qədər mən qoqalın, şor qoqalın içliyini hazırlayıram. 100 qram yumuşaq kərə yağı. Məməzlərim. Qoqalın umacın, kətənin içliyin, həmişə kərə yağla hazırlayın. Əks halda siz qoqal yeyəndə mi, kətə yeyəndə, əyəm kərə yağla deyirsə, həmin umac sizə joba verə bilər. Bir xoriyə qaşığı duz. Yarım çay qaşığı qara istiyod. Bir çay qaşığı sarı kök. Bu qabda məndə ədviyyat qarışımıdır. Rəzyananın cirə. Hərəsindən 100 qram alıram. Quru-quru tavada qovururam, soyduram. Kafimolkadan keçirdib, ələkdən də keçirdirəm. Və məndə belə bir qarışım var. Və alınan bu cürlə hazır ədviyyatı soyducuda uzun müddət şüşə bankada saxlayıram. Hazır ədviyyat qarışımından, baxın görün, dolu bir xoriyə qaşığı əlavə edirəm bura. Və mən bunu yaxşıca qat belə qarışdırıram. Qram yağa yarım kilo un tam bəs edir. Bizə nə lazımdır ki, içliyinə çox quru olmasın, nə də çox yağlı olmasın. Əks halda içli əriyir və bişən deməli, məmulat çox keyfiyyətsiz alınır. Əgər video baxan zaman nəsə qaçırtmışsınız, diqqətinizdən qaçırıb, videonun altında resept olacaq. Qoqalın umacını qovurmaq mənə rəhmətli qaynanamdan qalır. Qaynanam Şamaxılı xanımıdır və Şamaxıda kim ki şor qoqal hazırlayırsa, hamı içliyi qovurur. Həm də qovurulmuş içli çox dadlı olur, həddindən artıq. İçliyin rəngi də döndü, hətta əlimi vururam qaynardı. O deməkdir ki, içliyimiz qovrulub hazırdır. Otaqda çox möhtəşəm bir rəzyananın ətri var və mən bunun altında söndürürəm. Bizə lazımdır ki, içli soysun, xəmirimiz hazır olsun, işimizə davam edək. Siz bunun gözəlliyinə baxın, pambıq kimidir. Və xəmir öz dərəcəsində qalıb, soyumur eləmir və mən 1-5 dəqiqədə gözləyim, xəmir olmalıdır tam bu qabdan bir və işimizə davam edəcəyik. Ümumi xəmiri mən böləcəm 7 kündəyə. Alınan xəmiri tərəzi yoluyla böldüm 7 kündəyə. Kündələdim, 1-5 dəqiqə dinləndirəm. 5 dəqiqə keçdi, kündələr tərpənib, baxın görün. Və mən nə edirəm? Dolma boşqabı boyda 7 kündəni bir-bir açacam. Sonradan onlar çox hasan yayılır. Həm də ki, artıq mayanın da havasını çıxartmış oluruq.
Dəzgahın üstün bitki yağına yağladım. Bunu biz niyə eləyirik ki? Yuxalar yaxşı yapışsın. Yayılmış yuxaları yavaşcana çevirirəm. Niyə? Mənə lazımdır birinci yayılan yuxadan başlamaq. Və uzada uzada çalışıram. Yuxa cırılmasın, dörd bucaq forması verirəm. İki yuxanı yağladım. İki yuxadan sonra mən for içliyi səpirəm. Əziz xanımlar, onu da vurğulamaq istəyirəm ki, şirin içliyindən səpmə qoğal eləmək olmaz. Yəni, məsləhət deyil. Çalışın, yuxanı uzadanda cırmayın. Yenə iki yuxanı yağladım və içliyi səpirəm. Eyni zamanda da içliyi lap çox səpməyin. Ona görə ki, qoğal bişəndə çox yastı çıxmasın. İçli yağlıdır, unudur deyənə səpmə qoğal çox vaxtı hündür alınmır. Yedi yuxanı yaydım. İki yuxadan bir, yəni yağladım, içliyini səptim və mən indi bunları doğrayacağım. Axırıncı yuxaya yağ vururam, amma çox yox. Xudmani, bax belə cüzi. Bura, bax belə bu cür düzəliş verirəm. Ancaq bunlar mənə lazım olacaq. İki barmaq enində mən lentər kəsirəm. Və doğranmış lenti mən vururam. Lenti vuranda çalışın düz vurun ki, qoğala forma verəndə bütün qatlar üstündə olsun. Məndə heç nə itkiyə getmir. Və mən bundan bir dənə qoğal alındıracağım. Nəzarət edirəm ki, qatlar üstündə olsun. Vurulmuş rulonları mən 80 qramdan düzəldirəm. Və mənim kəsdiyim qıraqlar. 80 qramlıq qoğal inanır ki, çox gözəl bir ölçüdür. Tam yiyirsən, həm doymurluqdur, artıq da qalmır. 21 dənə. Aç qoğal. Əziz xanımlar, baxın görün. Çox əzmək lazım deyil, artıq buna baxın, artıq xudmani gəliblər. Mən neynirəm, mən buna elə bir forma verirəm. Baxın, görün, qatlar itməsin. Xudmani, xudmani, bax belə. Siz bir bu gözəlliyə baxın və bu gəldi bura. Bir ucunu gətirirsiniz ortaya. Bax belə, artıq heç bir şey eləmək lazımdır. Baxın, görün, hamısı üzdədir qatlar. Hazır qoğallar gələnə qədər bir yumurta bütün, bir yumurtanın sarısı, bir xoriyə qaşığı, bitki yağı tökdüm, çaldım, bu qoğalların üzünə çəkmədən ötəri. Niyə yumurta sarısı ilə bitki yağı, onda bişən məmula daha da qəşək parıltı olur. Düz yarım saat keçib. Əziz xanımlar, mən sizə bir məqamı çatdırmaq istəyirəm. Bir də baxın görün, qoğal artıq hazırdır. Görürsünüz, qoğal gəlib. Amma
aralarında içli var deyənə necə var helə də qalıb. Ona görə də sual verirsiniz ki, Emma xanım, necə edək ki, içli qoqalı hündür olsun? Ola bilməz. Qoqalın üstünə yumurtanı çəkirəm, amma çəngəlləmirəm. Niyə? Mən istəyirəm ki, hazırladığım səpmə qoqalar biraz hündür olsunlar. Səpmə qoqalları adi qoqal kimi mən bişirirəm. Fan rejimində 170 dərəcədə. Siz bir gözəlliyə baxın. Ləzzət. Qonaqı hamısı eyni rəngdə. Gözəl, qatlar hamısı yerində. Mənim əzizlərim, bugün mən sizin üçün səpmə qoqal hazırladım. Yəni, Novruz xonçalarında səpmə qoqalın da özünə məxsus bir yeri var. Çox dadlıdır, ləzzətlidir. Kimin evində içli yeyilmirsə, deməli, siz neyinirsiniz? Səpmə şor qoqal hazırlayırsınız. Elmira Qadirovanın YouTube kanalına abunə olursunuz, video diqqətlə baxırsınız, bəyənmə edirsiniz və əyəm hazırladığım səpmə qoqal siz bəyəndisə, neyinirsiniz? Bazarıq edirsiniz, hazırlayırsınız, ailə üzvlərinizi sevindirirsiniz və nuş edirsiniz. Sağ olun!